Bax belə izlərim, mən sizə xudafizləşirəm, sizə söz ardı gözləyirəm. Söz ardımız da Türkiyə ilə bağlıdır. Bugün biz sizlə geosiyasətdən danışdıq, siyasətdən danışdıq. Gəlin biraz da insanın münasibətlərdən danışaq. 2011-ci ildə də Türkiyədə zəlzələ olmuşdu. Və onda jurnalistlər soruşurdular Türkiyə rəsmilərindən, niyə siz heç bir dövlətin yardımını qəbul etmədiniz, Azərbaycanın yardımını qəbul etdiniz? Onların cavabı çox maraqlı oldu. Azərbaycan bizdən heç soruşmadı, yardım edək, etməyək. Onlar dedilər ki, biz gəlmişik, təyyarəmiz harada inməlidir. İnsanın münasibətlər hər şeyin əsasını təşkil edir. Bugün də biz bunu görürük. Bu dəhşətli zəlzələ bizi çox sarsıtdı. Bütün varlığımızla biz sizinlə bir yerdəyik. Azərbaycan xalqı yəni könüllü olaraq qardaşlara, öz doğma qardaşlarına dəstək olmaq üçün kimin əlində nə var onu gətirir, kim yorğan gətirir, kim döşək gətirir, kim gödəkçə gətirir, kimin imkanı nəyə çatırsa onu da əsirgəmir və bir daha bütün dünyaya biz nümayiş etdiririk ki, təkcə dövlətlər arası səviyyədə deyil, dövlət başçıları səviyyəsində deyil, insanlar səviyyəsində də əsl qardaşlıq əlaqələri mövcuddur.